Qazaxın orta salahlı kəndində şəhid Hacıyev Səməd Məmmədoğlunun adını daşıyan bulağın yenidən qurmadan sonra açılış olub. Şəhidin ailə özləri tərəfindən abadlıq işləri aparılan bulağın açılışında Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov, Prezident Administrasiyasının məsul işçisi Orxan Mürsəlov, Hilal Sosial Araşdırmalar İctimai Birliyinin sədri Arzuman Abdülkərimov, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların rəhbərləri, kənd icra nümayəndələri, bələdiyyə sədrləri, məktəb direktorları, şəhid ailələri, orta salahlı kənd sakinləri, şəhidin ailə üzvləri və kif nümayəndələri iştirak edib. Əvvəlcə şəhidin ruhuna dua oxunub, əziz xatirəsi böyük ehtiramla yad edilib. Sonra bulaq kompleksinin açılışını bildirən qırmızı lent kəsilərək, üzərindəki ağ örtük qaldırılıb və tər qərənfillər düzülüb. Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov bulağın yenidən qurulmasında əməyə keçən insanlara minnətdarlığını çatdırıb. Babaşov fəaliyyətə başladığı gündən şəhid ailələrinə diqqət və qayğı göstərdiyini deyib. O, ilk görüşünün də şəhid ailələri ilə olduğunu söyləyib. Atdığım ilk addım şəhidlər qəbristanlıqlarını və xiyabanlarını ziyarət etmək oldu. Rayonda aparılan abadlıq və quruculuq işlərinə də məhz həmin müqəddəs məkanlarda görülən işlərlə start verildi. Şəhidlərimizin uyduğu qəbristanlıqlar, onların xatirəsinə ucalmış abidələr, parklar, bulaqlar, xiyabanlar abadlaşdırıldı, yeniləndi. Əsaslı şəkildə təmir edilərək şəhidlərimizin adına layiq hala gətirildi. Ən əsası isə şəhidlərimizə olan sonsuz ehtiramı bir daha nümayiş etdirərək şəhərin mərkəzində yerləşən şəhidlər xiyabanını əsl xiyaban adını daşıyacaq görkəmə gətirdik. Xiyabanda aparılan abadlıq işləri, ən əsası da şəhidlərimizin adı və şəkli əks olunmuş lövhənin vurulması, 287 nəfər şəhidin cismani ruhunun bir məkanda toplanması şəhidlərimizə, onların ruhuna ən böyük töhfə oldu. Rayon rəhbəri Prezident İlham Əliyev, 1-ci vitse-prezident Mehriban Əliyeva tərəfindən şəhidlərimizə və şəhid ailələrinə göstərilən hörmət və ehtiramdan danışıb. Qeyd edib ki, bugün ölkəmizdə dövlət başçısı tərəfindən sistemli ordu quruculuğu ilə yanaşı, vətənin bütövlüyü uğrunda öz canından keçmiş şəhid ailələrinə, həmin müharibə veteranlarına və əlillərinə böyük diqqət və qayğı göstərilir. Azərbaycan ordusunun aprel zəfərindən söz açan icra başçısı həmin şanlı tarixin yazılmasında Qazax rayonunun 3 nəfər igid oğlunun, Fərəhli kəndindən kapitan Orucov Möhüd Qurbanoğlunun, Yuxarı Salahlı kəndindən baş leytinant Namazov Elvin Məmmədoğlunun və Aslanbəyli kəndindən əsgər Əliyev Orxan Məmmədoğlunun da payı olduğunu diqqətə çatdırıb. Qeyd edib ki, aprel döyüşləri bizi Qarabağa böyük qələbəmizə aparan şanlı yolun başlanğıcıdır. İcra başçısı vurğulayıb ki, bugün bizlər azad şəkildə müstəqil və suveren bir ölkədə yaşayırıqsa, bu, şəhidlərimizin göstərdikləri qəhrəmanlıqlar sayəsindədir. Ona görə də hər bir azərbaycanlı şəhidlərin adını daim uca tutmalı, onların ailə üzvlərinə, doğmalarına hörmətlə yanaşmalıdır. Bu, hər bir insanın vətəndaşlıq borcu olmalıdır. Hilal Sosial Araşdırmalar İctimai Birliyinin sədri, şəhidin dostu Arzuman Abdülkərimov şəhid Səməd Hacıyevin keçdiyi döyüş yolundan danışıb. Abdülkərimov onun göstərdiyi qəhrəmanlığın gənclərə örnək ola biləcəyini deyib. Təşkilatın sədri şəhidlərin unudulmadığını, onların qisasının alınacağına inandığını söyləyib. O, Qazax rayon icra başçısı Rəcəb Babaşova şəhid ailələrinə göstərdiyi qayğıya, eyni zamanda rayonda görülən işlərə görə minnətdarlığını çatdırıb. Abdülkərimov da ordumuzun 2016-cı il aprel zəfərini təkrarlayacağını qeyd edərək, işğal olunmuş torpaqların yaxın zamanlarda azad ediləcəyinə əminliyini ifadə edib. O, ölkə rəhbərliyinin orduya, şəhid və qazi ailələrinə göstərdiyi diqqət və qayğıdan, onların sosial müdafiəsi istiqamətində görülən işlərdən razılıqla bəhs edib. Ölkədəki mövcud ictimai siyasi duruma toxunan Abdülkərimov, inkişafın qarşısını almaq üçün aktivlik göstərən xarici və daxili qüvvələrin olduğunu qeyd edib. O, bəyan edib ki, Azərbaycan daha da güclənəcək, torpaqlarımız azad ediləcək, həmin qüvvələr məqsədlərinə çata bilməyəcəklər. Milli qəhrəman Alı Mustafayevin qardaşı Mahmud Mustafayev, orta salahlı kənd sakini Səid Abdülkərimov və başqaları çıxış edərək, ölkə başçısı və rayon rəhbərliyi tərəfindən şəhid ailələrinə, Qarabağ müharibəsi veteranlarına və əlillərinə, məcburi köçkün ailələrinə göstərilən diqqət və qayğıya görə qazaxlılar adından sonsuz minnətdarlıqlarını bildiriblər. Vətən uğrunda qanından keçən igid oğul və qızlarımızın xatirəsinin əziz tutulmasından, bulaqların qarşısından keçən minlərlə insanın bulağın tikilməsinə görə sonsuz minnətdarlıq hissi bildirməsindən, adını daşıyanları isə Allahdan rəhmət diləmələrindən söz açıblar. Sonda şəhidin qardaşları Elnur və Ramin Hacıyevlər şəhid ailələrinə göstərdiyi diqqət və qayğıya görə ölkə başçısı İlham Əliyevə rayon rəhbərliyinə ailələri adından minnətdarlıqlarını bildiriblər.
Məlumat üçün qeyd edək ki, şəhid Hacıyev Səməd Məmməd oğlu 28 iyun 1972-ci ildə Qazax rayonunun Orta Salahlı kəndində anadan olmuşdur. 1980-ci ildə Orta Salahlı kənd tam orta məktəbinin birinci sinifinə daxil olmuş, 1989-cu ildə həmin məktəbin 10-cu sinifini bitirmişdir. 1990-cı ildə həqiqi hərbi xidmətə getmişdir. Baş çavuş Səməd Hacıyev 13 aprel 1993-cü ildə Ağdam rayonunun Xocabənd kəndi uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. 1996-cı ildə Dostluq Qınnayev Rasim Cəmaloğlu tərəfindən xatirəsini əbədələşdirən bulaq tikilib. Bu ilin iyun ayından başlayaraq ailə üzvləri tərəfindən bulaqda yenidən qurma işləri aparılıb.